Axı mən sənə demişdim. Demişdim əvvəl axır əlimə düşəcəksən, hə? De görüm, bu işdə Əlişirin əli var? Əlişirin bu işlə qətiyyən əlaqəsi yoxdur. Mən buradan çıxmalıyam. Bizim planlarımız hələ tam həyata keçirilməyib. Düzdür? O bizim körpəmizi başqa adama vermək istəyir. Nədir? Sən artıq mənim yerimə qərar verirsən? Sən səhvi. Başqalarında yox, özündə axtar. Gözəl. Gözəl. Xahiş edirəm, qulaq as mənə. Dayan, dayan.